Eksperimental 2 qat təsirli pəhriz dərmanı 3 ay ərzində insanların bədən çəkisinin 13%-ni atmağa kömək edir. Erkən klinik sınaq nəticələri Madriddə keçirilən Avropa Diabet Tədqiqatı Assosiasiyasının illik toplantısında Ozempik və Vegovinin Danimarka dərmanı istehsalçısı Novo Nordisk tərəfindən təqdim edilib. Amikretin dərmanı 2 acılıq hormonunu təkrarlamaqla işləyir. Amilin iştahı tənzimləyir, toxluq hissi yaradır və glukagona bənzər peptid iştahı yatırır və insulin artırmaq üçün Ozempik və Vegovi dərmanlarında istifadə olunur. Ozempik və Vegovi inyeksiya yolu ilə tətbiq edilir, amikretin isə 50 mg-lıq oral tabletlər şəklində qəbul edilir. Klinik sınaqda piylənmə və ya artıq çəkisi olan, lakin şəkərli diabeti olmayan insanlar iştirak edib. Novo Nordisk-ə görə 12 həftə ərzində amikretini yüksək dozada qəbul edənlər daha çox arıqlayıb. Pasiyentlər dərmanı gündə bir dəfə qəbul etdikdə təxminən 10%, dozanı 2 dəfə artıranlar isə 13% çəki atıb.